Salam aleyküm əzizlər, kanalımızda xoş gördük. Mənə bugün cüdə həm çiraylı qorunışqı ilə bölgən yumuşaqını ağızda eridigən peçinələrini təyərləyimiz. Mənə kirəyli masalıqlarını ekranda qorub durub sizlər. Videonun təqidə həm yazıb qaldıraman. Mənə birinci növbətdə dişimizgə tuxumunu salamız. Şəkərini salıb. Mənə şu şəkərimiz eri günə qədər yaxşılab aralaşdıramız. İndi ısımlık yağı quyuladı. Bir çimdim tuz. Vanilin. Mana şəkəri eriguncə yaxşılab aralaşdırıb aldım. İndi eləngən un salamız. Unun birinci yarımını salıb. Üstüdən yenə razıqlətilini həm salamız. Onun həməsini birdənəgə salıb yubarmayla, çünki onlar xər xəl boladı. Mana xamırımız mana şundə xalatka kelgəndə, iki bulakı bulub alışımız kerək boladı xamırımızını. Hələ mana qolga yapış yaptı bu xamırımız. Mana endə yarmıgə 2-3 yaş qaşıqda onunu salıb yenə müşləşini davam etdirəmiz. Qolga yapış milyon buluş kerək xamırımız. Mənə bu xamırımız təyyar buldu. İndi ikinci yarmıgə 3 yaş qaşıqda kakaonu eləkçədən ot gəzib, bunu həm yaxşılab aralaşdıramız. Bu xamırlarımız yumuşaqını, ləkin qolga yapışmıydıqın xamır buluş gərək. Mənə bu ikinci xamırımız həm təyyar buldu, mənə qorub durubsələr. Yumuşaq, ləkin qolga yapışmayabdı. Mənə indi bu iki zıvalanı, yəni iki bulakka bulu olamız. Şunda mənə torta zıvala buladı. Mənə indi xar bir bulagini yoyu olamız. Jüda ham yubqa qılıb yoyu varmayınlar, olmasa stolga yapışıb, alış qiyin buladı. Şunun üçün salpal yoyub, azgini ondan sepib, Pergament qoğızge olamız. İkinci zıvalamızını ham putu mana şu tarzda yoyu olamız. Ozazdan un sepib olamız. Bulması yapışıp oladı. Mana indi bu ikinci yoyulgan xamırımızını birinci yoyulgan xamırımız üstüge koyamız. Mana şu tarzda har bir zıvalamızını yoyib, üstma-üst taxlab chiqamiz. Mana yoyib oldik. Endi hammasini birgalikda endi yupqaroq qilib yana bir bor yoyib olamiz. Mənə yoyu aldik. İndi bir tamamını rulikçi şəklədə yarımı geçə uğrab boramız. İndi ikinci tamamını ham rulikçi şəklədə uğraladı. Ənə indi bu xamarımızın gəz patnısı gəl olub, 180 dərəcə ısıqlıqdə 25-30 dəqiqə pişirəmiz. Əlbəttə, hamma uzunu peçigə qarasın. Mənə izlər, cüda ham çiraylı qorunışki gəbulgən, naqışlı peçinilərimiz qan mənə təyyar buldu. Hazır kesib içini qursatamən. Mazas ham juda ajoyib chiqadi. Albatta tayyorlab ko'rasizlar degan umiddaman. Mana ko'rinishi juda ham chiroyli. Mana shunday naqshli chiqadi.
Ko'rib turganlaringdek, tayyorlash juda ham oson. Yoqqan bo'lsa like bosishni unutmanglar. Keyingi videolarda sizlar bilan yana ko'rishguncha xayr, sog' bo'linglar.